Hello everyone. Friends, today we will remove the front bumper of the BMW X5 2023 model. These bumpers are among the most difficult bumpers to remove in terms of difficulty. Accordingly, we will post the video without copying too much and without talking too much. If you watch it with maximum attention, you will be able to remove it. If it is useful to you, you can support me by liking the video and subscribing to the channel. One, two. One, two, three, 4, 5, 6, 8, 9, 10, 11. Ano? Nakakontrol my steering. Kamera. YouTube sen seçer. Binanın tekeri o tarafa, burada sola. Tamam. Hello my friends, you can take a little time to support me by liking the video and subscribing to my channel. Activate the notifications to be notified of new videos instantly. Sakın şey durma.
Hə. Gələn kimi səxə maşın gələn kimi tullanır şey. Motorxanaya. Bu feri adamın əlini dağıdır. Birinci dəfə deyə sökülür, bu fer. Sökülən oxşamır. Bir tane teker əksinə burada dönür. Ha, yaxşı. Çekmezsen yoksa şey yapar. Yık bak.
Hı. Yığanda qoydum məsələn, şaq bir dəfə vurursan oturur. Çıxananda ehtiyatlı olmalısan ki, sınmasın. Bunlar gəliz buferdir. Bayağı Hyundai var. 3 dənə yuxarıda knopka var, 5 dənə də aşağıda. Onun buferin 11'in yarısı atırdım üstünə. 11, sən 11'də gəldin üstündəydi. 15 dəqiqə. Amma indi bunu yığanda görərsən nə qədər vaxt aparacaq. Ona görə qiymət deyirsə müştəri deyir, siz maşına baxıb qiymət deyirsiniz. Gör ki, maşın bahalıdır. Deyirəm qardaş, maşına baxıb qiymət deməli, nəyə bax? Hər maşına eyni deyil axı. Buranı da açsaq tamamdır. Hələ yox, deyəndə açsa bilərsən. Bəzi botlar var, bu Pageniyada açılır. Bəziləri var, əksdir. Sabah gətirsən biri gün, sabah rəynəsələr biri gün yığmaq olar. Prosto mən onu yoxlamaq istəyirdim. Printerdən gələn şeyi bu ferin üstünə qoyub da baxım görüm dəqiqdir. Rəynəyərlər. Rəynəyərlər sonra deyirəm şey eləyənməlik də.
qardaşımın maşınıdır. Bazadan çıxanda nə iPhone arxası alırım. iPhone buferi çivi olmuş. Yarısı oluşmuş. Valla bütün soyuq havada olur. Soyuq havada olur boy bufer eləsin. Yaxşı bu necə çox şey olmamışdı. Bu jalüzi niyə tərpənir? Bu yuxarıdan vurulmayıb buferinə baxsa. Yox. Jalüzi tərpənir bu. Aslında jalüz orada möhkəm qalmalı, bufer çıxmalı. Bir dənə sərdən buferi elə belə saxla ağırır. Onu neçə min getirmiş. Öyle. Biz almışıq, bunu 8 min almış. 8 min getirmiş. Ondan belə qoy bura qalmış. Yalandan bağlayaq. Ya, elə belə bağlamayaq. Ben burası. Çıxmaq istəsən. Qapını döyəcək. Ya, asacağım.